Olmaq ya olmamaq. Olmaq ya olmamaq. Qədim dövrlərdən bu günümüzə də kişilər də, qadınlar da intihar etmişlər və bu seçmə heç bir zaman laqeyd qalınmamışdı. Müxtəlif dövrlərdə bu qəhrəmancasına bir hərəkət kimi alqışlanmış olsa da, intihar çox zaman ictimai qınaq mövzusu olmuşdu. Çünki intihar həm bizə həyat verən Tanrıya, həm də cəmiyyətin rifahını təmin edən üzvlərə qarşı hörmətsizlik olaraq görülmüşdü. 1600-cü ildə William Shakespeare öz Hamlet əsərində fövqəladə formada bu sualı verir. Olmaq ya olmamaq? Bizim üzərində duracağımız sual isə budur. Nə üçün müəyyən dövrlərdə bəzi insanlar olmamağı seçmişlər? İntihar elə bir prosesdir ki, insanlar birdən-birə bu prosesə başvurmurlar, birdən-birə bunun çıxış yolu kimi tapmırlar. Bu müəyyən bir mərhələlərdən keçir. Əsasən bu mərhələləri 3 yerə bölürlər. İlk öncə insan intihar haqqında düşünməyə başlayır. Sonra onu planlaşdırır, özü üçün bir alətlər seçir, intihar növünü təyin edir, sonra isə nəhayət ki, bunu icraya keçirdir. İntihar dinin qadağan etdiyi əməldir və intihar zəifliyə əlamətidir. İnsan intihara əl atırsa, bu onun zəifliyinin göstəricisidir. İntiharı doğura biləcək səbəblər çoxdur. Bəzi hallarda intiharı sosial problemlərlə əlaqələndirirlər, amma mən hesab edirəm ki, bu tamamilə əsassız bir yanaşmadır. Düşünürəm ki, intiharları doğuran əsas səbəblərdən biri həyat haqqında yanlış təsəvvürlərin formalaşmasıdır. Bəzi insanlar var ki, həyatdan daha çox şeylər gözləyirlər və həyat onların gözləntilərini doğrultmayanda o zaman intihar kimi bir əmələ əl atırlar. Ümumiyyətlə, tarixdə intihara yanaşmalar çox olub, amma bunun içində ən məşhur yanaşma Fransız sosioloqu Emile Durkheim'in intihar əsərində olub. Durkheim intihara ayrıca bir hadisə kimi tədqiq edib. O, qalan digər araşdırmalardan fərqli olaraq o intiharı psixoloji problem yox, sosial problem kimi götürdü. Və burada o intihar tipli insanlar 4 hissəyə bölür. Məsələn, egoistik tip, altruistik tip, anomik tip, bir də fatalist tip. Egoistik tip insanlar yalnız özünü sevən, öz üçün yaşayan, öz məqsədləri üçün çalışan insanlardır. Altruistik tip insanlar daha çox başqaları üçün, başqalarının həyatının daha yaxşı olması üçün çalışan, yəni maraq güdməyən tipli insanlardır. Anomik tip qanunsuzluq şəraiti, norma olmayan şəraitdə olan insanlardır ki, heç bir qanun çərçivəsinə girmir. Fatalist tipli insanlar isə bu qismətə inanan insanlardır. Türkiyəm qeyd edir ki, intiharın birinci səbəbi insanın tək qalmasıdır. İnsanın cəmiyyətdə tək qalmasıdır. Adım Əlidir. Bakıda yaşayıram. Uşaqlığım Montinin dar küçələrində keçib. Həyat evində yaşayırdıq. Qayğısız, gözəl, uşaqlıq illəri. Həyatımızda əncir, gilas və bir neçə belə meyvə ağacları var idi. Əncil ağacı o qədər bar gətirirdi ki, hətta qonşular belə gəlib vedrə ilə daşıyıb aparıb bazarda satırdılar. Hardasa 3-cü, 4-cü sinifdə oxuyandan sonra xəstəliyim özünü bir uza verməyə başladı. Yaxşı xatırlayıram. Məktəbdə dərs vaxtı ilk qıcolmalarım baş tutdu. Nə baş verdiyini başa düşə bilmirdim. Uşaqlar da mənə lağa qoyurdular, ağzımı əyirdilər. Qıcolmalarımı yamsılayırdılar. Demək olar ki, o şən uşaqlıq illərim artıq başa çatırdı. Valideynlərim məni həkimə götürmək istəyirdilər. Amma onların da aralarında olan problemlər
münasibətlər yaxşı deyildi. Tez-tez mübahisələr var. Atamın da bizə məlum olmayan borçları var idi. Elə o borçların üzündən evimizi də əlimizdən aldılar. Bir müddətdən sonra atam da bizi tərk edib getdi. Anam, mən, bir də balaca qardaşım qaldıq. Xəstəliyim azmış kimi bir də atamın bizi tərk edib getməsi, evimizi itirməyimiz bunlar balaca bir uşaq üçün çox ağır bir dərd idi. Təsəvvür edə bilməzsiniz. Olmaq ya olmamaq. O dövrün iqtidarına görə bütün məsələ bundan ibarət deyildi. Yaşayırıqsa, Tanrıya şükür eləmək və ictimaiyyətə yararlı olmaq üçün çalışmalıyıq. Qaçıb gedənlər isə həm o biri dünyada, həm də ölü bədənlərin içində ağır formada cəzalandırılırlar. İntibah dövrünün birinci mərhələsindən başlayaraq, 14-cü əsrin sonuna qədər dəlilik yolu ilə ilk etirazların ortaya çıxması ilə birlikdə bu fikirlər dəyişməyə başlayır. Sonralar etirazlar sürətlə böyüyür. 1600-cü ildə olmaq ya olmamaq sualı açıq şəkildə verilir. Avropanın şür işıqları qarşısında sərt bir müzakirəyə yol açır və intibah dövründə açıq şəkildə meydan oxumaya çevrilir. 1700-cü ildən öncə meydana gələn və o zamana qədər istifadə edilmiş özünü öldürmə deyiminin yerinə keçən intihar sözü də elə bu təkamülün nəticəsidir. Ümumilikdə götürəndə nə intihar edən şəxsi, nə bu haqda düşünən insanı ümumiyyətlə, heç bir addımın fərqindən asılı olmayaraq 60 insanı qınamaq inkişaf etmiş şəxsiyyətin aparıcı xüsusiyyəti ola bilməz. Çünki ümumilikdə götürəndə biz cəmiyyət halında yaşayırıq və əsas hədəfimiz bir-birimizə dəstək olmaqdır. İnsanları qınamağın tərəfdarı deyiləm. Yəni, heç kimi qınamaq düzgün hesab olunmur. Peyğəmbərimizdən də hədislər var ki, qınamayın. Yəni, bir insanı qınadığınız zaman onun etdiyi başınıza gəlmədən dünyanızı dəyişməsiz. Əgər biz bir-birimizi qınayaraq təcrid eləsək insanları özümüzdən və onları günahlandırmağa başlasaq bu addımlarına görə, bu heç də yaxşı bir nəticə verməyəcək. Qınamaq ümumiyyətlə yanlış bir yanaşmadır. Amma hər bir halda biz istənilən addımı tənqid edə bilərik və heç kəs də deyə bilməz ki, mənim öz ömrümdür, özüm bilərəm. Çünki cəmiyyətdə hər hansı bir fərdlərin attığı addımlar digərlərinə də təsir edir. Ümumiyyətlə, cəmiyyətin mənəvi durumuna bu və ya digər dərəcədə təsir göstərir. Biz zaten mağaradan çıxıb 16-cı mərtəbəyə ona görə qalxa bildik ki, biz bir yerdə olduq, dəstək olduq bir-birimizə. Dini nöqteyi nəzərdən də can bir ilahi əmanətdir və onu sahibinə sağlam qaytarmaq lazımdır. Yəni, ruhun sağlam olması önəmlidir. Təbii ki, hər bir insan dünyasını dəyişəcək, amma can insana əmanət olaraq bəxş olunub və insan öz canına qəsd edə bilməz, bu insanın imansızlığının əlaməti hesab oluna bilər. Çünki ən kritik situasiyalarda belə Allaha sığınan insanlar müvazinət itirmir. Bir müddət qohumlarımız gildə qaldıq. O illər anam zavodda işləyirdi, orada ev növbəsinə dayanmışdı. Çox keçmədi, bizə şəhərdən ev verdilər. Həyatımda bir dəyişiklik baş verdi. Yeni ev, yeni məktəb, yeni məhlə, yeni uşaqlar. Köhnədən qalan sadəcə xəstəliyim idi. Təzə evə köçəndən sonra pristuplarım tez-tez tuturdu. Haradasa ayda 2-3 dəfə. Qıc olmalarım tuturdu, əllərim sıxılırdı, boğulmalar gəlirdi, hoşum gedirdi, özümü bilmirdim, qıldaya-qıldaya qalırdım. Anam çox əziyyət çəkirdi.
Çətinliklə də olsa məni həkim aparırdı, dava dərman alırdı. Anamın çəkdiyi əziyyətə dözə bilmirdim. Günü-gündən gözümün qabağında qocalardı. Atama buna görə çox, çox acıqlıydım. O bizi çox, çox pis vəziyyətimizə atıb getmişdi. İllər keçirdi. Mən böyüyürdüm. Xəstəliyim də mənlə bərabər. Amma sağalmaq bilmirdim. Bir neçə dəfə klinikalara getdim. Xəstəxanalara. De, nə qədər müayinələrdən keçmişəm. Bizim xəstəxanaların müayinələri, cavabları. Hətta xaricə də getdim. Neçə dəfə. Bax. Sonra hamısına bir-bir baxa bilərsiniz, oxuya bilərsiniz. Hələ şəkilləri demirəm. Neçə cür şəkillər çəkdilər başımın. Timoqrafiyası falan. Hələ bu da var. Deyəm. O belə. Ha belə, nə qədər dərman yazdılar. Paçqalarla içirdim dərmanları. Mənə fayda. Daha da yuxu gətirirdi. Onsuz da sönüyü olan həyatımı daha da söndürmüşdülər. Normalda gündə 14-15 saat yatırdım. Əvvəllər yuxusuzluqdan əziyyət çəkirdim. Sonra da tam əksi. Artıq insana xas olan heç bir davranış tədqiqatçılara yad deyil. Sadəcə insan öz varlığı üzərində düşünə bilər. Onu yaşayıb və ya sona çatdırılması ilə bağlı qərar verə bilər. İnsan bu ana qədər həyatda qalmasını təmin edəcək səbəblər olduğu üçün insanlıq bugün hələ də mövcuddur. Ancaq müəyyən bir qismi isə artıq həyatın yaşamağa dəymədiyi qərarına gəlmiş, xəstəlik, qocalıq, bədbəxt hadisə və ya müharibələr nəticəsində ölməkdənsə, öz iradəsi ilə getməyi, yəni intihar etməyi üstün tutmuşlar. Bəziləri onları dəli, bəziləri isə azad insan adlandırmışlar. Yaşamaq ya ölmək seçimi qarşısında qalan hər bir insan özünə bu sualı verməlidir. Özünü öldürmək çətinlik, fəlakət qarşısında təslim olmaqdır? Yoxsa ən böyük hakimiyyətin, insanın öz həyatı üzərindəki hakimiyyətin sona çatmasıdır?
Hal-hazırda bu intiharların bizim gözümüzə batmasının əsas səbəblərindən biri bunun ictimailəşdirilməsidir. Kütləvi informasiya vasitələrində həddindən artıq çox bu tipli məlumatlar yayındığına görə psixikası zəif insanlar doğrudan da çarəsiz bir duruma düşəndə, özlərini çıxılmazlıqda görəndə bunu bir alternativ çıxış yolu kimi seçirlər. 30-40 il əvvəl var bizim rayonlarda, Azərbaycanda çox uşaqlı ailələr idi. Ailədə uşaqlar çox idi, 4, 5, 6. Və bu çox uşaqlı ailələr olanda onlarda intiharın sayı az olurdu. Niyə? Çünki insan öz dərdini, öz problemini ətrafdaşlarla bölüşə bilirdi. Qardaşları ilə, bacıları ilə, qohumları ilə. Yəni, insanların bir-birindən deyib gəlməsi, görüşməsi daha çox idi. Hal-hazırda ailədə həm uşaqların sayı azdır, həm qohumların arasında əlaqələr soyuyub. Yəni, bir növ insanlar özlərini böyük şəhərdə olsalar da, insanların çox olduğu yerdə olsalar da, tək hiss edirlər. Mən düşünürəm ki, bunu daha çox psixoloji faktorlarla əlaqələndirmək olar və mənəvi mövzularla əlaqələndirmək olar. İnanc, din, mənəviyyat da intiharların qarşısını almaqda böyük rol oynayır. Çünki inanc insanlarda ruh, mənəvi güc, qüdrət yaradır. İnsan qüdrətli bir tanrıya arxalanır. Həyat o insan üçün məqsədsiz, boşu-boşuna keçən bir güzaran deyil. İnsan ali məqsəd üçün yaranıb, insan əbədi bir varlıqdır və qısa müddətdə dünyada sınağa çəkilir, imtihan olunur və bu imtihanın fəlsəfəsi də əslində insanın mənəvi inkişafıdır, insanın daxilində olan zəifliklərin aradan aparılmasıdır. Ey həyat, mənə necə əziyyət verdiyini bilirsin. Sənin bir imtihan olduğunu bilirdim. Amma bu qədər çətin olacağını heç düşünməmişdim. Qarşıma çıxardığın çətinliklər pillə-pillə addımlayaraq qalxdım. Hər pilləndə aldığım zərbədən gücüm tükəndi. Göndərdiyin çətinliklər tək xəstəliyim deyildi ki. Sanki bütün problemlərlə sözləşib hamısını birdən göndərmişdin üstümə. Kiməsə güvəndiyim zaman həmin şəxslər tərəfindən aldadılırdı. Kiməsə ehtiyatlı ol, yıxılma deyəndə məhz o an özüm yıxılırdı. Sanki üzərimdən qara xətlər çəkmişdi. Artıq səni yox etmək istəyirəm, sənə ziyan vermək istəyirəm, səni tərk eləmək istəyirəm, daha səni yaşamaq istəmirəm, bu gün son günümdür. Ya sən məni tərk edəcəksən, ya da mən səni. Burada cümlənin özündə hətta kütləvi informasiya vasitələrinin bizə verdiyi bir fəsadlı bir cümlənin necə deyim, şahidi oluruq. O baxımdan ki, bu bir çıxış yolu deyil. İntihar heç nəyi nə təmizləmir, nə aradan qaldırmır, nə də çıxış yolu kimi, metod kimi seçilə bilməz. İntihar heç bir ləkəni təmizləmir.
İnsanın istənilən ləkəni təmizləmək üçün dinimiz tövbə adlı bir əməl müəyyən edib. Tövbə Allahın dərgahına yönəlib bağışlanmaq istəməkdir. Tövbə vasitəsilə ən böyük günahlar bağışlanır. Yəni, insanın canlı və yaxud da ölü olması müəyyən bir faktı dəyişmir. Əgər namus ləkəsi varsa, həmin insan canlı da olsa, ölü də olsa bu namus ləkəsi var deməkdir. Tövbə bir su kimidir. Necə su bizim cismimizi paklayır, tövbə də ruhumuzu, mənəvi dünyamızı təmizləmək gücündədir. Siz hər hansısa bir fəsadlı bir hərəkət görmüşsünüzsə, bundan sonra bu hərəkətin nəticəsində vicdan əzabı çəkib özünüzü ölü olmağa məhkum edirsinizsə, bu yenə də həmin faktı dəyişmir. Ümumdünya Səhiyyə Təşkilatının rəsmi intihar statistikası var və bu hesablamalara görə dünyada hər il təxminən 800 min insan intihar edir. Bunlardan yalnız 33,4%-nin səbəbləri bilinməyən hallardır. 19% cəzalandırılma qorxusu, 18% ruhi əsəb pozğunluqları, 18% ailə daxili problemlər, 6% ehtiras, 3% iflas olma, 1,4% həyatdan doyma, 1,2%-ni isə fiziki xəstəliklər təşkil edir. Tamamilə haqlı deyirsiniz ki, bəşəriyyətin yaşı keçdikcə, yaşlandıqca intihar cavanlaşır. Hələ də bir sıra həyatı suallara doğru düzgün cavabın verilməməsi mövzusu qabardılmalıdır. Yəni, bu fəlsəfi məsələlərdir, fəlsəfi mövzulardır əslində. Hər bir insanı narahat edən məsələdir. İnsan xoşbəxtliyi nədir? İnsan kimdir ümumiyyətlə? İnsan necə yaşamalıdır ki, dünyadaykən xoşbəxt olsun və hansı həyat tərzini seçməlidir? Bütün bu suallar olduqca mühümdür insanlar üçün və bu sualların doğru düzgün cavabı tapılarsa, yaşam paradigması düzgün müəyyən edilərsə, mən düşünürəm ki, insanların bu kimi əməllərdən uzaqlaşması mümkün ola bilər. Kişilərdə intihara meyillilik, yəni cavan olanlarda, gənclərdə meyillik daha güclüdür. Bir aspekti deyim, 15, 16, 17 yaşda olan insanlarda bu bir-birinə qarşı hisslərin oyanması, sevgi münasibətlərinin yaranması və burada artıq o xəyanətin olması, kimsə kiməsə o hisslərinə cavab verməməsi böyük bir faciə kimi qəbul olunur. Və çox zamanda o gənclər o nöqtəyi nəzərdən intihara sövq edirlər. Hal-hazırda doğrudan 15-24 yaş arası insanların intihara əl atması doğrudan da çox tez-tez rast gəlinən bir faktor. Mən bunu təəssüflə qeyd eləməli olacağım ki, bu tez-tez rast gəlinən faktor. Çünki bu durumda həmin insanların ailələri tərəfindən dəstək o qədər minimuma enir ki və həmin yaş dövründə insanların hələ də həyat təcrübəsi az olduğuna görə və onların alternativ çıxış yolu seçmə metodları hələ o dərəcədə yaxşı inkişaf eləmədiklərinə görə onlar bunu son nöqtə kimi görürlər əslində. Bu isə asılıdır, ancaq müəyyən bir ailə mühitinə, bu daha çox sosioloji problemdir, nəinki psixoloji problem. Çünki burada ailə institutunun zəifliyindən biz danışa bilərik ki, son dövrlər demək ki, bizim ailə institutumuz zəifliyib ki, bizim 15 yaşında hələ ailədə, yəni müstəqil hələ vətəndaş olmayan uşaqlarımızda biz belə bir halları daha çox müşahidə edirik. Birincisi, bizim valideynlərimiz uşaqların qarşısında çox böyük tələblər bu. Sən yaxşı oxumalısan, sən həmyaşıdlarından yaxşı olmalısan, sən 5 almalısan, sən bu dili bilməlisən, sən 2-3 dil bilməlisən. Hətta problem gəlib o yeri çatıb ki, valideynlər özləri dili bilmədiyi anda uşaqları başqa dildə olan məktəblərə qoyurlar ki, farklanmasın, bir trend halını alıbdır. Ən böyük problem nədir? Universitetə girmə məsələsi. Bu bizim cəmiyyətdə çox anormal bir hala gəlir. İnsan mütləq hamı universitetə girməlidir. Hansı ki, uşaqlar bunu eləyə bilmirlər və o bağlı sınaqdan az bal, yuxarı bal toplayan məsələlər insanlara böyük təsir edir. Bir nümunə deyim, Sumqayıtda belə bir hadisə baş vermişdi ki, uşaq, gənc qız sınaqdan az bal topladığına görə evə getməyə qorxub ki, anası valideyni danlayacaq, cavab qohumu gildə özünü intihar eləmişdir. Bu, ən böyük faciədir. İkincisi, məktəbi, universitet qutarandan sonra tələblər qoyuluruq. Sən yaxşı işləməlisən, sən bu şeyin olmalıdır, bu şeyin olmalıdır. İnsan evləndən sonra ailəsi onun qarşısına tələb qoyur ki, qonşu yaxşı qazanır, o biri yaxşı pul qazanır, onun maşını var, bizim yoxdur. Və bu insanları nə edir? İnsanların psixologiyasına böyük mənfi təsir göstərir. Bu gənc onu qaldıra bilmir. 21-ci əsri intiharlar əsri adlandırırlar.
İntiharın indiyə dək bilinən psixoloji səbəblərindən biri də formalaşmış cəmiyyətdə insanın başqalarına yönəldə bilmədiyi hücumu özünə çevirməsidir. Dərindən araşdırdıqda görürük ki, intihar edənlərin qatili əksər hallarda cəmiyyət və onun diqqətsizliyidir. İnsan ətrafında özünə qarşı diqqətsizliyi görəndə, problemlərlə üzləşdikdə, dostları, yaxınları və ailəsindən dəstək görmədikdə artıq həyatdan bezir. Belə hallarda həmin insanları tək buraxmamağa, ən azı mənəvi dəstəyimizdən kənarda saxlamamağa çalışmaq lazımdır. Bizim varlığımızla bərabər, bizim diqqətimiz də vacibdir. Bütün dünyada 10 sentyabr intiharla mübarizə günü kimi qeyd olunur. Gəlin bu mübarizəni yalnız bir gün deyil, həyatımızın hər anında aparaq. Ətrafımızdakı insanlara qarşı daha diqqətli və anlayışlı olaq. Bir-birimizi bu yanlış addımdan birlikdə qoruyaq. Artıq bir ildir qıc olmalarım yoxdur. Normal həyata dönmüşəm. Ailəmə, anama yardım elədiyimə görə, bir də o sınaqlardan keçdiyim üçün qürur duyuram. Çox şükür bugünə. Fobiyam məni yanlış addımdan qutardı. Düşünürəm, məndə hündürlükdən qorxunu yaradan səbəb məhz mənim xəstəliyim olub. Fatal epilepsiya. Və burdan üzümü insanlara tutub demək istəyirəm ki, olmağı seçin. Xəstəliyinizi sevin. Və inanın, hər şey yaxşı olacaq. İntiharla necə mübarizə aparmaq lazımdır? Sualı əslində məni daha hal-hazırda çox düşündürür ki, biz düzmü edirik onunla ümumiyyətlə mübarizə aparırıq? Bəlkə ümumiyyətlə mübarizə aparmaq lazım deyil, onu ümumiyyətlə aradan qaldırmaq lazımdır. Bir metod kimi uşaqların belə deyək, leksiyonunda olmayan bir sözə gətirib çıxartmaq lazımdır. Çıxış yolu kimi bunu silmək lazımdır. Mübarizə aparmaq, onu davamlı təkrarlamaq, gənclərin beynində davamlı intihar etməyək, intihar etməyək deməklə siz əslində bir intihar vurğusu eləyirsiniz. İntiharla mübarizə ümumiyyətlə marifləndirici verilişlər. Birbaşa intiharı pisləyən verilişlərin çoxalmasından söhbət getmir. Fəzallarda hətta o sözün çox təkrarlanması belə deyirlər, şuraltıda mənfi təsir göstərə bilir insanları, o əmələ təşviq edir. Amma hər bir halda sağlam həyat tərzinin təbliğ olunması, kütləvi informasiya vasitələrində, gənclərə müsbət örnəklərin təqdim edilməsi, bundan əlavə ailələrin övladlarına doğru düzgün həyat haqqında təsəvvür formalaşdırması, məktəbin bu işi görməsi, bunlar olduqca vacib məsələlərdəndir. Yəni, bu məsələlərdə psixoloqlar, din xadimləri, ilahiyyatçılar birgə fəaliyyət göstərə bilər. Son vaxtlar psixologiya xidmətləri, bu institut geniş yayılıb. Amma bunun minusu nədir? Çox insan psixologa getməyə imkanı yoxdur. Tam kurs, əslində, müəyyən məblağa əmələ gəlir. Bir kursla da bu düzələn olmadığına görə, 3-4 kurs lazım olduğuna görə insanlar bir vəsait xərcləməlidirlər. İnsanlar bunu eləyə bilmədiklərinə görə çox adam getmir. Həmçinin, məsələn, psixologlara şəhərdə yaşayanlar gedə bilir. Amma kənd yerində psixoloq yoxdur, rayon yerində psixoloq yoxdur. Bu psixoloji yardım xidmətini dövlət özü üzərinə götürə bilər. Həmin psixoloqlara, həmin yardımı göstərməsi üçün normal əmək haqqı ayrı, xüsusi sosial psixoloji reabilitasiya mərkəzləri olur ki, gənclər də müraciət edib, anonim müraciət edib, öz problemlərini kimlənsə bölüşməyə və peşəkar, necə deyirlər, orada xidmət alıb. Onun yollarını onları öyrətsinlər ki, sən bu prosesdə necə çıxa bilərsən,
depresiyadan necə çıxa bilərsən? İnsan bir daha deyirəm kim olduğunu, nə üçün yaşadığını anlayarsa, hansı məqsəd üçün yaradıldığını anlayarsa və xoşbəxtliyin nədən ibarət olduğunu ona bildirirlərsə, insan intihar əlatmaz. Biz bəzən çalışırıq ki, bütün problemlərimiz həll olunsun, problemsiz həyat arzulayırıq, halbuki problemsiz həyat mümkün deyil. Hünər həyatı problemləri ilə sevməkdir. Məsələn, Rusiyada belə bir şey var da, xüsusi mərkəz var, ora insanlar zəng edib problemlərini danışırlar. Anonim zəng edirlər, telefonla zəng edib, belə bir xidmətli yarada bilərik. Başqa bir şey, başta indi çoxumuz Amerika filmlərindən baxırıq. Onlarda xüsusi dərnəklər var, keçmiş alkoqoliklər, keçmiş oğrular, keçmiş şeylər. Onlar otururlar bir yumru stol ətrafında, bəli, öz şeylərini bölüşürlər, dərdlərini bölüşürlər, bir-biri ilə bölüşürlər. Öz problemini deyir, o biri öz problemini deyir və əl-ələ tuturlar bir-birinə dəstəyir. Quran-ı Kərimdə hekayələr nəql olunur. Həzrəti Yusifin quyudan nicat tapması, xilas olması, Həzrəti İbrahimin oda atılması. Yəni, simvolik olaraq bu hadisələr onu göstərir ki, bir insan quyunun dibindədir və xilas olma ümidi sıfıra bərabər olduğu halda Allaha sığınırsa, ümidini itirmirsə, hətta quyunun dibindən onu çıxarırlar və o şahlıq rütbəsinə qədər ucala bilir. Yəni, Quran bu dastanlarla Allaha sığınma dərsi bizə verir. Gənclərin, insanların dərdini deyə biləcəyi nöqtə olsa, intiharların sayı çox azalır. Çox insanlardan intihar edir. Bir sirri olur, bir sıxıntısı olur. Heç kimə deyə bilmir. Yoldaşına deyə bilmir, nə bilim, qohumuna deyə bilmir, birinə utanır deyə bilmir, birini özünə sıxışdırmır deyə bilmir. Nəsə, maya hesablardan deyə bilmir. Və deyə bilməməyə də gətirib ona çıxarır ki, insan düşünür ki, ən yaxşı mən özümə qəsd edirəm və problemi köçünə həll edirəm. Amma o adam o problemi kiməsə deyə bilsə və bilsə ki, qarşısındakı insan onu qınamayacaq, sadəcə ona köməkliyə eləyəcək, yol göstərəcək. O, mən sizə inandıram ki, çox insan öz dərdini kimləsə bölüşər. Hər gün dünyada təxminən 365 min uşaq doğulur. Uzun və xoşbəxt həyat üçün doğulmuş 365 min qız və oğlan. Onlardan hər birini bu həyata təcrübəli həkimlər, anası, atası qarşılamalıdır. Həyatın ilk günündən sonuna dək hər kəs sevgi və qayğı dolu həyatı yaşamalıdır. 365 mindən neçəsi artıq həlak olub? Valideynlərin məsuliyyətsizliyi, həkim səhvləri, narkotik, bədbəxt hadisələr, hərbi konfliktlər, təbii hadisələr. Kimlər qoca yaşlarına kimi şərəflə layiqli bir ömür yaşaya biləcək? Kim 365 min nəfərdən ən axırıncı gedəcək? Sən bu 365 min nəfərdən birisən. Siz bu həyata bir gündən başladınız. Onlardan neçəsi artıq bu həyatda yoxdur? Nəyə görə həyatındakı qarmaqarışıqlığa təslim olub, həyatdan getmək istəyirsən? Sən sonuncu olmalısan.